Assalamualaikum assalam Tofiq. Aleyküm assalam. I'm really Yeah. excited to meet you. First of all, I'm Valdewar with Cage Side Press. I'm here with Tofiq Musayev, our translator, Java. So I want to say first, I'm a very big fan. It's an honor to interview you. So in your next fight coming up, you have Alexander Shabliy, who, like you, was outside of Bellator, fighting in the East for a number of years. Um, why do you think it is that they matched you with a fighter like this for your first fight of the Grand Prix? Bir əvvəla demək istəyirəm ki, mən sənin çox böyük fanatınam və mənim üçün çox böyük qürur hissidir sənə intervyu eləmək. Ə, Sənin növbəti ə, oponentindən danışaraq, Alexander Shabliy sənin kimi o da Bellatordan qırağda, Şərqdə uzun illər vuruşub. Sənin fikrincə nəyə bəs bu Grand Prix-də ilk döyüşə sənə onu rəqib kimi qoyublar? İlk növbədə çox sağ ol demək istəyirəm. Yəni diqqətinə görə çox sağ olsun. Amma belə yəni biz idmançıyıq da biz nə edə bilərik ki? Yəni təşkilat özü seçir, özü qoyur. Yəni özləri düzəldirlər. Kim kimi ilə vuruşmalıdır, kim kimi ilə gücünü sınamalıdır. Yəni biz də çalışırıq ki, mən həmişə karyeramda çalışmışam ki, güclü rəqiblərlə vuruşam. Yaxşı rəqiblərlə vuruşam və yadda qalan döyüşüm. First and foremost, thank you for your attention. Yeah, I really appreciate it. And speaking of Shably, for me, it was never a problem to fight anyone. I'm always ready to fight anybody, and it's the organization's decision all the time. They matchmake, they stylistically choose fight. They think who should fight who. Just for me, throughout my career, I always try to fight the best guys, the best fighters. So for me, it never mattered. So speaking of that, this isn't your first Grand Prix. You fought in the Ryzen lightweight Grand Prix where you won, I believe it was 110,000 about US dollars, about I think it was 15 million yen. So if you win this Grand Prix, you will have won two Grand Prix, and Grand Prix aren't so common in modern MMA. You could be one of the only fighters in the world in modern MMA to win two Grand Prix. Does this thought excite you? Have you thought about this at all? Əvvəla sən bu sən ilk Grand Prix deyil, sən artıq Ryzen'da bir Grand Prix vuruşmusan və mən bildiyimə görə 15 milyon yen, yəni təqribən 110 min Amerika dolları məbləğində pul qazanmısan. Bu sənin ikinci Grand Prix'dir və o şeyi nəzərə alaraq ki, o faktor nəzərə alaraq ki, indiki MMA dünyasında Grand Prix'lər elə də elə də şanslı sabitsə deyil. Sən bu Grand Prix'ni uçsan, iki Grand Prix udmuş olursan və o yəqin ki, sən dünyada yeganə döyüşçü olarsan ki, iki dənə Grand Prix udub. Sən bunun haqqında heç fikirləşmirsən? Bunun haqqında fikirlərin nədir? Yəni, təbii ki, yəni mənim həyatımda artıq bir dənə Grand Prix olub. Yəni mənim tariximdə belə bir şey olub. Çalışırıq ki, yəni bu qarşımıza qoyulan sərhədlərin öhdəsindən gələk və çalışırıq ki, yəni ilk növbədə maraqlı döyüş göstərək və qalib olaq. Təbii ki, biz ora çıxırıq qalib olmaq üçün və əlimizdən gələn eləyəcək ki, çalışaq ki, qalib olmaq. I'm coming out to win. I'll do everything possible to win, like always, and that's my main focus. I know it's not my first Grand Prix, but other factors I just don't think of them. It's just to win, and that's it. That's my only thought. Mən həyatımda olan mən nəyisə uğur əldə edirəmsə, qalib oluramsa və yaxud da Grand Prix-ni uduramsa, artıq mən o şeyi yaddan çıxardıram. Mən onu yadımda saxlamıram. Even when I win something like Grand Prix or something in the past, I forget it. It's because it's already in the past. I just focus on the next target of mine. It sounds like a good mentality. It sounds like you're very focused on specifically just fighting. So I wanted to ask, I guess, about that, because
Shably is just like you, well-rounded. He can do everything, but he likes to strike at times and he likes to knock people out and hurt people. I mean, you've shown a lot of different tools in the past in striking, especially your kicks are my favorite tool of yours personally. But are you expecting this type of striking fight from Shably, or are you expecting him to use more wrestling or just a mix of both? Şabil də sənin kimi hər tərəfli döyüşçüdür, amma o stoykaya daha üstünlük verir. O da insanları döyüşlərə nokaut eləməyi xoşlayır. O da e, yəni stand-up'ı xoşlayır sənin kimi. Sən də yəni karyeranda güclü stand-upçı kimi tanınırsan. Mənim fikrimcə sənin ayaq zərbələrin sənin ən güclü yerlərindən biridir. Mənim ən sevdiyim tərəflərindən biridir. Bunun hamısını deyərək sən nə fikirləşirsən? Şabli səndən necə vuruşacaq? O səndən ayaqüstə vuruşmağa daha çox üstünlük verəcək, yoxsa o səndən güləşməyə çalışacaq? Məncə çalışacaq o planı dəyişsin, güləşməyə çalışacaq. Biz də yəni düşündüyümüz yəni plan üzrə hərəkət edəcəyik. I think he's gonna change his game plan for this fight, and he's gonna prefer to wrestle me, and I'll be ready in every position So it sounds like you think that to you have. execute my plan, Oh, okay. to execute his plan. Yeah. Sounds like you think you have the better of the striking. Are you implying that he will like be scared to strike with you? Or yeah, what's your thoughts there? Do you think if you strike with him for too long, you'll knock him out and he doesn't want that? Is that your thoughts? Onda elə çıxır ki, sən fikirləşsən ki, sənin stoykan ondan güclüdür və o ona görə də səndən istəməz ayaq üstə vuruşsun. Çünki sənin fikrincə o 2-3 raund səndən vuruşub qorxur ki, sən onu söndürəsən, yəni nakauta salatsan, yoxsa nəyə görə belə deyirsən? Yəni onun döyüş göstərəcək, yəni o gedişatdan asılıdır hər şey. Amma belə düşünürəm ki, ikimiz də ayaq üstə vuruşan döyüşçüyük, amma belə hər bir idmançı çalışır ki, birinci planı yerinə yetmirsə, çalışır ki, oyunu dəyişsin. Fərqi yoxdur. Ya o, ya mən. Mən bu döyüşə həm elə hazırlaşmışam, həm ayaq üstə, həm belə. Yeah, it depends. I'm ready for this fight. I prepared to be both stand up, both on the ground. The fight will show everything. The pace of the fight, as I told before, is going to show everything, because that's a trait of a good fighter, to adjust during the fight. So wherever the fight goes, I'm going to be ready to adjust and execute my plan and get ready for anything from him. So for a while, you were one of the only fighters from Azerbaijan to have a big name in MMA. But recently, we saw in the UFC a new fighter from Azerbaijan, Nazim Sadikov, out of Longo and Weidman MMA. Did you watch his fight? What did you think of his fight, if you saw it? And do you feel like you're blazing a path for younger fighters from Azerbaijan to be able to make a name for themselves on a global stage? Çox uzun illər müddətində sən Azərbaycan MMA-də ilk yeganə simaydın və ən böyük simaydın. Amma indi son zamanlar başqa cavan döyüşçülər peyda olmağa başlayıb. Misal üçün UFC-də Nazim Sadıxov, sən onun döyüşünə baxdınmı və fikirlərin nədir onun haqqında və sənin fikrincə sən gələcək cavan nəsil üçün bir motivasiyasan, bir nümunəsən, yoxsa yox? Təbii ki, yəni kim ilk növbədə Azərbaycanı təmsil edirsə, biz onların qarşısında baş əyirik və çalışırıq ki, daimə bizim niyyətimiz də odur ki, biz gənclərə nümunə olaq. Bir insan öz ölkəsində. Bugünkü gündə yəni mən o auditoriyanın rəğbəti qazanmışam. Yəni baxmayaraq ki, indi o təzə-təzə vuruşur. Mənim onunla dostluq münasibətim var, yaxşı döyüş göstərdi və çalışıram onun karyerasında ola bilsin gələn yarışı biz təlim məşq toplanışını bir yerdə keçirdik. Bizim dostluq münasibətimiz var və
ona döyüş öncəsi uğurlar arzu eləmişəm və yarışdan sonra da belə deyək, qalib olandan sonra təbrik eləmişəm, danışmışıq. Yəni bizim dostluq münasibətimiz var. Potensiallı idmansıdır və gələcəkdə karyerasında uğurlar arzulayıram. Yeah, of course, I watched this fight. First of all, I want to say that whoever represents our country, our motherland, I'm bowing my head in front of them. Secondly, of course, I know Nazim, where he's a good friend of mine. He's a talented guy. I spoke with him before the fight. After he won, he showed a good fight. It was a good fight, I think, for him. Potentially, we might train for the next fight together. We might go through a camp together. And I'm watching his career. I'm rooting for him. Always here for him. And as I told you, yeah, we're very good friends. And in general, I believe, yeah, all of us can be a great help for the up and coming generation and be an example for them. That's great. Yeah, he showed a lot of promise, undefeated and fight of the night bonus. So another fighter, Rafael Fiziev, he's not from Azerbaijan, but he has Azerbaijani heritage in him. He has a big lightweight fight, just like yourself, coming up in a couple of weeks. Have you spoken with him? Are you excited for that fight too? Rafael Fiziev against Justin Gaethje. Yine başka da döyüşçü Rafael Fiziev dedi. Azərbaycandan olmasa da belə, amma Azərbaycanlı əsli var. Bəs onun da çox böyük döyüşü gəlir sənin kimi 70 kiloqram çəkisində Justin Gaethje'yə qarşı. Bir-iki həftəyə orada döyüşəcək. Bəs onunla sən danışmısanmı və onun döyüş haqqında fikirləşsən? Onunla da dostluq münasibətim var və onun döyüşdüyü rəqiblə mən sparring dayanmışam. Justin Gaethje'lə onlarla bir yerdə təlim məşq etməşğul olmuşam. Ben güman edirəm ki, döyüşü o vaxtından tez qutaracaq. Yeah, of course, I have friendly relationship with Rafael Fiziev as well, and his opponent Justin Gaethje used to be my sparring partner. I used to train with both of them. In my opinion, Rafael is gonna finish this fight. Okay, yeah, it's a great fight, very interesting. And so just one last question for me. For a long time you fought in Asia, you know, in the East, in the Far East, in China, in Japan, but now you've come to the West, to America, and are fighting in Bellator. Maybe for a time it seems it takes the fans time to transition. So do you feel that you're getting that new fans from America, from the West, who are starting to notice your career? How fast is it happening? Quickly, slowly, not at all? What do you think about new fans? Son sualım sənə odur ki, sən bundan əvvəl uzaq şərqdə çıxış eləmişsən, Asiyada əsasən və orada fan baza da fərqlidir və vaxt fərqi söhbəti də var. Sən sən yeni fanatlarla hisslərin necə gedir Amerikadakı fanatlarla və necə tez özünə burada fanat qazanarsan, necə gedir sənin üçün bu proses? Ben güman edirəm ki, mən necə orada döyüşlə fanatların rəğbətini qazanmışam və çalışacağım ki, burada da maraqlı döyüşlər göstərib fanatların rəğbətini qazanır. The same way I won my fans over there by my fight, by showcasing my skills, the same way I plan on doing here, winning fans with my fighting, with my performances, and giving go to fans. Thank you. Well, that's the last question for me. Just wanted, that's how you won me as a fan personally, is the last thing I wanted to say. Son dediyim şey odur ki, sən mənim özümü də öz döyüşündən fanat kimi qazandın. Çox sağ ol, diqqətinə görə minnətdaram. Şad oldum tanışdığınız. Thank you very much. Thank you for your attention, and I'm really glad to meet as well. Thank you so much for the time. I'm really looking forward to your fight. I can't wait. Have good luck out there.